dünənki gecə ilə məni zorladılar. Uşağım ağladı. Polislər orada 102-yə yığdım. Elə elədilər ki, gecə ilə çıxardın evi, boşaldın, işıqlarınızı söndürdün. Zəhmət olmasın, möhtərəm prezidentə müraciət edirəm, kvantirant qalıram. Verdiyi o pula mən heç nə ala bilmirəm. Dollar qalxıb. Mən hardan alıb? Evlər qalxıb. Qərara görə, eşitdiyimizə görə 2000-dən veriləcək. Yəni, sonradakı evlərdə. Yəni, mənim 500 manatımı xahiş edirəm prezidentimizdən, bizə də 500 manat kompensasiyalarımızı qaytarsın. %100 təsəvvür edin. Sayan kasalıdır. Tək tək danışın, tək tək danışın. 8 il bundan qabaq. Çəkdilər hasarı, biz qaldıq hasarı bu yüzündə. Nə maşın girə bildi, heç nə, dözdük. Axırda götür 1500-dən 22 kvadrata mən 1500-də vermədim. 1500 də verməklə yansın. İndi siz nə demək istəyirsiniz? Heç bir şey yoxdur. Prinsip bizə kömək eləsin. Başqa bir çarə yoxdur. Uzaqlaşsın eləcəksiniz, yürüş eləyəcəksiniz. Yürüş eləyəcəksiniz. Yəni, yəni, yürüş eləmək istəyirsiniz. Mən sizə deyim, sizə göstərsinlər ki, bizim evlər sökülən vaxtdır. Kompi nə qədər olub pulumuz? 1500-dən olub, yoxsa 2000-dən olub? Bizi aldadıb çıxardıblar. Bizi aldadıb, bizə heç 1500-dən də vermədilər. 800-dən, 700-dən bizə pul veriblər. Evdə olan şəxslər olaqla bizim evlərimiz sökülür. Oturduğumuz aldadıb çıxardıb, tələsik bizi çıxartdılar ki, tez çıxın. 2000-dən olan vaxtı bizə 1500-dən verdilər, 1000-dən verdilər. Ama benim haksızlık olmaz artık. Biz Bakı'da ola ola biz kaçkın olmuşuz. Belli belli. Öz yerimiz de burada bizim. Ben bir hafta geçtim. Kvadratı böyle bir 25 bin uşağa pul verdiler Allah'tılar. Hiç ne alabilirim. Ona az belirlikler. Ona az belirlikler. Deyir ki sizi bırakın çağırır. Biz sizi bırakın çağırmaz. Bir dakika.